Alo. Salam Səbinə xanım. Danış bizə Səbinə xanım bütün olanları. Canvar ayının əvvəllərində Tərana xanım mənə zəng vurdu ki, bəs mənim işim polisdədir, məni tuturlar, mənə kömək elə. Dedim uşaqlarım acından ölür. Gəl uşaqlara heç olmasa yemək falan şeylə dedim baş üstə. Nəysə getdim. Çox içirdi, çox həssiz dərəcədə içirdi. Dedim ayı Suyel də böyük qızdır, yanındadır. Otur, düşün, gör kimə zəng vura bilərsən, sənə yardım eləsin. Dedi Rəsana xanıma. Dedim, onda balacanı atarıram, Rəsana xanımla danış, qoy sənə yardım əlini uzatsınlar, balalarının içində qal. Neyse, mən balacanı götürdüm, getdim, Suel mənə zəng vurdu. Suel zəng elədi, ağladı ki, təbii, bu məni öldürür. Ay bala, niyə? Məni döyür ki, Abbas sənin atandı. Rasimi də o tutturdu, bu şeylərin hamısının günahkarı sənsən. 3 gün, 4 gün keçdi, Suel dedi ki, təbii, məni göndər dayım gilə. Bir neçə müddətdən sonra Suel zəng vurdu, ağladı ki, dayıma zəng gelib ki, bu dəqiqə Sueli mənə gətir. Axır uca bezdim, balacanı da götürdüm, Sueli də götürdüm, apardım, verdim özünə. Dedim, canın cəhənnəmə, nə bilirsən elə. Sueli döydü, get mənə pul gətir, mən Rasimin yanına gedəcəm. Dünən Rəksana xanım efirdə adı çəkmədiyi xanıma həqiqətən də uşağın saçından yola ona mesaj səs attırıb Instagramdan ki, pul istə denən acımızdan ölürük. Amma halbuki o pul ayrı yerə gedib satırdı. Mən də zəng vurdum Rəksana xanıma. Axşam idi, görüntülü danışdım. Dedim, ay Rəksana xanım, vəziyyət budur. Bu uşaqların vəziyyəti çox acınacaqlıdır. Nəcə bilirsiniz, elə də kömək edir. Rəksana xanım mənə dedi ki, uşağı götür. Get evə, Tərananı xəstəxanaya yerləşdir. Uşaqları da götür, mən Moskvadan gəlirəm. Sən xanı dedi ki, film var, dedi o vəkili ona verim. Bu, heç olmasa, ifadəsində desin ki, əvvəlisən peşmanam, 2 balam var, ona rəhm eləyin, məni ev tutaqlığına buraxın. O nə dedi? Bu, sözü demirdi. Deyirdi, mən əməlimdən peşman deyiləm. Dəhşət. Mən uşaqları götürdüm, atardım Rəsən xanım gilə. Rəsən xanım uşaqları görəndən sonra mənə dedi ki, aparma, qoy qalsın bizdə. Tərananın özü necə, Səbinə, sizə zəng eləyibmi? Bir dəqiqə. Mənə hər gün zəng vurur. Nə deyir? Zaten zəng vurur. Nə deyir? Mən neçə aylardır telefonlarına cavab vermirdim. Çünki uca nə qədər olar. Rəsənə, Səbinə və bugünkü günü hansısa bölmədən mənə zəng gəlir ki, Tərana xanım sizin haqqınızda şikayət verib, Rəsana xanımla siz onu tuturmuşsunuz. Biz tuturub nə eləmişik?